Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzuyla tanış olaq. İlk öncə görkəmli bəstəkar Oqtay Zülfüqarovun gözəl bir uşaq mahnısını dinləyək. Qışda şaxta da buzda, günəş kimi rovuzda. Qışda şaxta da buzda, günəş kimi rovuzda. Qoy gətirim ləyəni, su tökü yundur məni. Ay ana böyüyəndə, günəş olaram məndə. Qoy gətirim ləyəni, su tökü yundur məni. Ay ana böyüyəndə, günəş olaram məndə. Mən əminəm ki, mahnını diqqətlə dinlədiniz. Əgər diqqətlə dinləmisinizsə, onda bilərsiniz ki, balaca qızcığaz böyüyəndə nə olmaq istəyir? O nəyə bənzəmək istəyir? Əlbəttə ki, günəşə. Bəs gəlin görək günəş nədir? Günəş dedikdə ilk öncə gözlərimizin önündə nə canlanır? Elə bu suallara bugünkü dərsimizdə cavab tapacağıq. İlk öncə gəlin günəşin nə olduğunu, günəş dedikdə nə başa düşdüyümüzü açıqlayaq. Mən düşünürəm ki, siz də mənimlə razılaşarsınız. Günəş sarı rəngdədir. Günəş bir göy cismidir. Günəş dairəvi formadadır. Günəş hər tərəfi işıqlandırır. Günəş göydə olur. Günəş öz şüaları ilə hər tərəfi hissedir. İndi isə gəlin, günəş haqqında bir qədər də biliklərimizi genişləndirək. Günəş nəhəng göy cismidir. Günəş öz şüaları ilə yer kürəsini işıqlandırır və isidir. Əgər günəş olmasa, yer səsinə qaranlıq çökər. Hər yan zülmət olar. Deyə bilərik ki, canlı təbiət bir sözlə məhv olar. Çünki canlıların yaşaması üçün əsas amillərdən biri də günəşdir. Günəş olmasa canlılar yaşaya bilməz. Yer kürəsində baş verən bir çox hadisələr günəşin şüalarının təsiri altında baş verir. Məsələn, qarın əriməsi, küləyin əsməsi, göy qurşağının yaranması. Bütün bunlar günəşin şüaları ilə bağlıdır. Gəlin nümunə göstərək. Məsələn, qar yağır və günəş şüaları bu qarı əridib suya döndərir. Hamımıza məlumdur ki, yer kürəsi günəş ətrafında dövr edir. Yer kürəsinin günəş ətrafında yoluna onun orbiti deyilir. Yerin günəş ətrafında fırlanma dövrü bir ilə başa çatır və nəticədə fəsillər yaranır. Yer kürəsi günəş ətrafında fırlandıqca fəsillər bir-birini əvəz edir. Yenə də deyə bilərik ki, elə fəsillərinin də yaranma səbəbi günəşlə bağlıdır. Yer səsində gecə ilə gündüzün də bir-birini əvəz etməsi günəşlə əlaqədardır. Günəş öz şüaları ilə yer kürəsinə təsir edir və yer kürəsini işıqlandırır. Günəş şüalarının yer kürəsinə düşən hissəsində gündüz, düşməyən hissəsində isə gecə olur. Beləcə, gecə ilə gündüz bir-birini əvəz edir. Bizim əcdadlarımız günəşə sitayiş edilmişlər. Lakin indi bilirik ki, günəş tanrı deyil, həddindən artıq qaynar qazlardan ibarət şardır. Gəlin bir neçə sınaq təcrübəsi keçirək. Futbol topunu götür və belə zənn et ki, güya bu günəşdir. Belə olan halda bizim yer kürəmiz sancaq başı kimi xırda görünər. Axı, nəyə görə biz günəşi belə balaca görürük? Çünki o bizdən olduqca uzaqdır. İkinci təcrübə. Lampanı yandır və arxanı ona sarı çevir. İndi lampanı görmürsən, sənin üçün gecədir. Amma bax, sənin arxa tərəfində günortadır. Lampa orada hər tərəfə işıq saçır. Növbəti təcrübə. Yavaş-yavaş çevril. Lampa sənin qarşında görünür. Sanki günəş çıxmışdır. Yeni bir təcrübə. Bir qədər çevril, bir qədər də və lampa düz sənin qarşında olacaq.
Sonra isə o tədricən batmağa başlayacaq. Elə bil, gecə düşüb. Günəş işıq və istilik mənbəyidir. Günəş şüaları insan orqanizminə çox xeyirdir. Yay fəslində günəş şüaları qəbul edən orqanizm qış fəslində bütün yoluxucu xəstəliklərə qarşı dözümlü olur. Ancaq bir şərti də qeyd etmək lazımdır ki, günəş şüaları altında həddindən artıq çox saatlarla qalmaq insan orqanizminə mənfi təsir göstərə bilər. Hətta təbiətin gözəl mənzərələrindən biri olan göy qurşağının yaranmasında da günəşin əvəz edilməz rolu vardır. Göy qurşağı günəş şüalarının yağış damlaları ilə toqquşmasında əmələ gəlir və təbiətimizə gözəllik verir. Gördüyümüz kimi uşaqlar, yer kürəsində bir çox hadisələr günəş şüalarının təsiri altında baş verir. Günəş işıq və istilik mənbəyidir. Günəş yaşamaq üçün, bütün canlıların yaşaması üçün əsas amillərdən biridir. Uşaqlar, beləliklə, təbiətin yaratdığı nəhəng göy cismi haqqında məlumat əldə etdik. Biz yuxarı siniflərdə daha geniş məlumatlar əldə edəcəyik. Diqqətinizə görə təşəkkür edirəm.